Nisbətin faizlə ifadəsi. Bu araşdırma məsələsinə baxaq elə. Oyuncaq sexində istehsal edilən 75 oyuncaqdan 3-ü keyfiyyətsiz oldu. Yəni cəmi 75 oyuncağımız var. Bundan 3-ü keyfiyyətsizdirsə, 72 oyuncaq, yəni tam keyfiyyətli oyuncaqdır. Keyfiyyətsiz məhsulun sayı ilə bütün məhsulun sayı hansı nisbətdədir? Keyfiyyətsiz 3 idi. Yəni 3 bölünsün 75 bərabərdir. Hər ikisi 3-ə bölünür. 1 bölünsün 25 və ya biz bunu 1 bölünsün 25 kimi də yaza bilərik. Bu nisbəti adi kəsirlə necə yazmaq olar? Adi kəsirlə də bu şəkildə yazdıq. Alınan adi kəsiri faizlə necə ifadə etmək olar? 5-ci sinifdən keçmişik ki biz ədədin %1 hissəsi faizdir. Yəni biz bu məxrəci 100-ə gətirməliyik. Onda 25 vurulsun 4, 1 vurulsun 4. Yüzdə 4 olacaq. O da bərabərdir 4%. Deməli məhsulun 4%-i keyfiyyətsizdir. Tam bir hissəmiz də 100% olur. Onda 96%-i isə keyfiyyətli olacaq. Və ya da 72 75-in neçə faizidir tapmalıyıq. Əgər 72 75-in neçə faizidir deyirsə, 72-ni bölürük 75-ə, vururuq 100%. O da bərabərdir 100 ilə 75. Hər ikisi 25-ə bölünür 3, o da 4. 72 də 3-ə bölünür 24, vurulsun 4. O da bərabərdir 96%. Yəni bunların ikisinin cəmi ümumiyyətlə 100% olmalıydı. Digər çalışmalara baxaq. Ümumiyyətlə deyəndə ki, B ədədi A ədədinin neçə faizini təşkil edir? Onda nə edirik? B-ni bölürük A-ya, vururuq 100%. Və ya A ədədi B ədədinin neçə faizini təşkil edir? Birinci gələn surətdə yazırıq. A ədədi B ədədinin A bölünsün B, vurulsun 100%. Sonra 2 ədədin nisbətinin faizlə ifadəsinə 2 ədədin faiz nisbəti də deyilir. İndi çalışmalarımızı həll edək. AB variantını həll edib C-dən başlayaq. C variantı. C bəndi. 8 ədədi 10-un neçə faizidir? Yəni 8 bölünsün 10, vurulsun 100%. 100 ilə 10 ixtisar etsək, hərəsindən bir sıfırı sildik. 8 vurulsun 10 olacaq 80%. D bəndi 10 ədədi 8-in, onda 10-u bölürük 8-ə, vururuq 100%. 10 ilə 8 hər ikisi 2-yə ixtisar gedir. Burada qalır 4, burada 5. 100 də 4-ə bölünür 25. 4 4-ə isə 1 qaldı. Yerdə qaldı 5 vurulsun 25 bərabərdir 125%. Görürsünüz 18-dən çox olduğuna görə biz faizi də 100-dən çoxalmış olduq. Y bəndində 45 ədədi 60-ın, yəni 45 bölünsün 60, vurulsun 100%. 45, 60, hər ikisi 15-ə ixtisar gedir. Burada 4, 3, 100 ilə də 4, 104 4-ə 1, 104-ə 25, 3 vur 25 də 75%. F bəndi 60 ədədi 45-in, 60-ı bölürük 45-ə, vururuq 100%. Biz 100 ilə 45-i də ixtisar edə bilərik və ya 60 ilə 45-i. Hansını rahat tez ixtisar edə bilirsinizsə edə bilərsiniz, fərq etməz. Amma 60 ilə 100-ü ixtisar etmək olmaz. 60 15-ə 4, 45 15-ə 3. Burada qaldı 400 bölünsün 3. Çünki 100 3-ə bölünmür. Bu da edəcək 133 tam 3-də 1 faiz. G bəndi 0,8 ədədi 0,4-ün. Yenə eyni qaydadır. 0,8 böl 0,4 vur 100%. Onluq kəsirə onluq kəsirə böləndə hərəsinə bir vergül sürüşdürürük. 8 böl 4 vurulsun 100%.
8'i 4'e 2, onu da 100'e vurduq, 200%. H bəndi 0,4 ədədi 0,8-in vurulsun 100%. O da bərabərdir. Yenə 4 böl 8 vurulsun 100%. 4 ilə 8 ixtisar getdi. 2-də 1, 100-ü də 2-yə böldük, 50%. İ variantı 4'də 3 ədədi 0,6-nı. Ya 4'də 3'ü çevirək adi onluq kəsrə, ya da 0,6-nı adi kəsrə. Əvvəlcə 4'də 3'ü çevirim. 4'də 3 bərabərdir. 4'ü vururuq 25'ə, 3'ü vururuq 25'ə. Bu oldu %75. Yəni 0,75. İndi eyni qayda ilə 0,75 ədədi 0,6-nın. Yəni nə etməli? 0,75 böl 0,6 vurulsun 100%. 2,75 böl 60 vurulsun 100%. Hər ikisi 15'e bölündü. 4, 5. 100 də 4'e bölündü. 25. 5'i də 25'e vurduq. 125%. Və ya adi kəsirlə yazsaq, 4'də 3 ya da adi kəsirlə bundan sonraki bənddə var, elə onun üzərində izah eləyərəm. Yəni biri adi kəsir, biri onluq kəsir olanda ya onluq kəsirə çevirin, ya da hər ikisini adi kəsirə çevirib həll edin. J bəndində 2'də 1 ədədi, yəni 2'də 1'i biz 5'də 4'ə bölməliyik. Belə yaz. 2'də 1 bölünsün 5'də 4 vurulsun 100. Çünki kəsir xəttimiz elə bölməkdir. Həmin o böyük kəsir xəttini mən burada bölmə kimi yazdım. 2'də 1 adi kəsirə böləndə birinci olduğu kimi qalırdı. Əməlimiz vurma, ikincini isə tərsinə çevirirdik. Yenə vurulsun 100%. J bəndini yenidən yazım, silin. J 2'də 1 biz birincini bölürdük. 2'də 1 bölünsün 5'də 4. Bax bu kəsir xəttimiz bölmə deməkdir. Vurulsun 100% yazırıq. O da bərabərdir. Rahat olsun deyə belə yazın. 2'də 1 bölünsün 5'də 4. 2'də deməli biz də böləndə nə edirdik? Birinci kəsir olduğu kimi qalırdı. Yəni 2'də 1 qalır. Əməlimiz vurma. İkinci kəsir isə tərsinə çevirirdik. Vurulsun 100%. O da bərabərdir. 100 ilə 4'ü ixtisar eləyərik. Burada qalır 25. Məxrəcdə qalacaq 2. Surətdə isə 5 vur 25, 125. Yəni 125'i bölürük 2'yə. O da eləcə 62,5%. Və ya 2'də 1'i çeviririk onluq kəsrə. 2'də 1 bərabərdir 0,5. 5'də 4'ü onluq kəsrə çevirsək 0,8. Sonra 0,5 bölünsün 0,8 vurulsun 100%. O da bərabərdir. Yəni 5 böl 8 olacaq. 100%. 100 ilə 8 hər ikisi 4'ə bölünür. 2, burada 25. Yenə gördünüz 125 bölünsün 2, yəni 62,5%. Hansı rahat gəlirsə o qayda ilə yaza bilərsiniz. Bir kəmiyyət digərinin neçə faizini təşkil edir? Yenə eyni qaydadadır. Sadəcə burada artıq metr, litr, dəqiqə bunlarla verib. A bəndində 2 nömrənin A bəndi 45 yəni burada metr yazsaq da 45 metr bölünsün 180 metr vurulsun 100%. Bilirik ki, eyni ölçü vahididir deyə metrlər gedir. Elə 180 45'e bölünür. Burada qalır 4, 1. 100'ü də 4'ə böldük, oldu 25%. B bəndində 12 litr bölünsün 60 litr vurulsun 100%. O da bərabərdir. 60 12'ye bölünür 5. Burada 1. 100'ü də 5'e böldük 20%. Yəni litrlər də gedir burada. İxtisar gedir yəni. C bəndi 180 manat 200 manatın eyni vahidlərdir deyə burada çevirmirik də artıq 180 manat bölünsün 200
200 manat vurulsun 100%. Burada baxırıq ki, 100 ilə 200 ixtisar etmək daha rahatdır. 2 manatlarda getdi. 180-i də 2-yə böldük. 90%. D bəndində 45 dəqiqə 30 dəqiqənin, yəni 45 bölünsün 30 dəqiqə, bu da dəqiqə vurulsun 100%. Bu da bərabərdir. Hər ikisi 15-ə bölündü. 2, bu da 3, 100 də 2-yə 50, 3-ü də 50-yə 150%. Y bəndində ikisi də kiloqramdır. 30 kiloqram bölünsün 60 kiloqram vurulsun 100%. O da bərabərdir. Kiloqramlar 2 də 1, 100-ü də 2-yə böldük 50%. F bəndində isə biri kiloqramdır, biri qram. 750 qram, kiloqramı da qrama çeviririk. 3000 qram vurulsun 100%. Qramlar 300-dən 100 ixtisar eləsə 2 sıfır bununla getdi. 750-nin 1 sıfırı ilə bu 30-un sıfırı getdi. 75-i də 3-ə böldük. 25%. Üçüncü nömrəli A bəndi. Qutuda ağ və mavi topların sayı, yəni ağ bölünsün mavi bərabərdir 1 bölünsün 4. Ağ topların sayı mavi topların sayının neçə faizini təşkil edir? Yəni 1 bölün 4də 1 hissəsi deyil. Bunu faizə çevirməliyik. Vurulsun 100%. O da bərabərdir 25%. B variantında mavi topların sayı ağ topların sayının neçə faizini təşkil edir? Orada artıq 4 bölünsün 1 vurulsun 100 olacaq. Çünki maviyə 4 payıdır da 4. Bu da 400%. C bəndində ağ toplar bütün topların hansı hissəsini təşkil edir? Bütün toplarımız bərabər olacaq. Ağ üzərinə gəl mavi. Bu da elə bir paydır. 1 üzərinə gəl 4 bərabərdir 5. Əslində bu 1x, 4x, 5x olur. Çünki nisbətlə verib deyə bilmirik orada. 2 böl 8-dir, 3 böl 12-dir. Amma sonra da onlar ixtisar gedəcək deyə biz sadəcə elə 5, 4, 1 ilə yazdıq. Ağ toplar bütün topların. Bütün toplarımız oldu 5. Məxrəcdə yazırıq. Ağ toplar birinci gəldiyinə görə ağlar 1 idi. 1 böl 5 vurulsun 100. Hansı hissəsini deyir əvvəlcə? 5də 1 hissəsini. Neçə faizini isə bu da olacaq 20%-ni. Yəni 5də 1 hissəsini və 20%-ni. Qutudakı bütün topların hansı hissəsi və neçə faizi mavi toplardır? Bütün toplarımız 5, mavi isə 4 idi. Oldu 5də 4 hissəsi və 5də 4 vurulsun 100%. O da bərabərdir 80%. 100-dən 5 ixtisar getdi 20, 80%. Dörd nömrədə tənasüb qurmaqla bir ədədin digərinin neçə faiz olduğunu tapın. A bəndində 18 ədədi 36-nın. Deməli, verilənin özünü 36-nın deyir deyə 36-nın özü 100%-dir. 18 baxaq görək neçə faiz? X%. Bu əlbəttə ki, düz mütənasib olacaq. Çünki ədəd nə qədər azaldısa, faizi də o qədər azalacaq. Düz mütənasibdə biz çarpaz vurulduq. Yəni 36 vurulsun x bərabərdir 18 vurulsun 100. Buradan x-i tapdıqda 18 vurulsun 100 bölünsün 36. 18, 36, 2-də 1, o da bərabərdir. 100-ü də 2-yə böldü, oldu 50%. Yəni bayaqki kimi də həll edə bilərsə 18 bölünsün 36 vurulsun 100%. Sadəcə burada deyir tənasüb qurmaqla, ona görə bu şəkildə həll edirik. B bəndində
21 ədədi 150-nin. Yenə 150-nin özünü 100% götürürük. 21 isə x faiz. Düz mütənasibdir deyə çarpaz vurduq. Bərabərdir 21 vurulsun 100. X da bərabərdir 21 vurulsun 100 bölünsün 150. 100 ilə 150. Hər ikisi 50-yə ixtisar gedir. 3, burada 2, 21 də 3-ə 7, 7 vur 2, 14 faiz. C bəndi 36 santimetr 80 santimetrin 80 100% olur. 36 isə x faiz. Yenə 80 vurulsun x bərabərdir 36 vurulsun 100. Buradan x bərabərdir 36 vurulsun 100 bölünsün 80. Hər ikisindən bir sıfırı silsəm 10 ilə 8. Hər ikisi 2-yə bölünər. Burada 4, burada 5. 36 da 4-ə bölündü 9. 9-u 5-ə vurduq 45 faiz. D bəndi 27 kilogram 18 kilogramın 18 kilogram 100%'dir. 27 ise x. 18 vurulsun x bərabərdir 27 vurulsun 100. X da bərabərdir 27 vurulsun 100 bölünsün 18. 27 18 hər ikisi 9'a bölünür. 3 2 100 2'ye bölündü 50. 3'ü də 50'ye vurduq 150 faiz. Y bəndində 5 litr 8 litrin 8 litr 100%, 5 litr ise x. Bunda 8 vurulsun x bərabərdir 5 vurulsun 100, x da bərabərdir 5 vurulsun 100 bölünsün 8. 100 ilə 8 hər ikisi 4'ə bölündü 2, burada 25. 125'i de 2'ye böldük. 62 tam onda 5. F bəndi 24 metr 20 metrin 20 100%'dir. 24 ise x faiz. Yine 20 vurulsun x bərabərdir 24 vurulsun 100. 24 vurulsun 100 böl 20. 100 ilə 20 hər ikisi 20'ye böldü 5. 24'ü de 5'e vurduq 120 faiz. Sonra burada yazıb faizə aid 3 məsələ növü var. Tənasübdən istifadə etməklə həll etmək olur. Ədəd və onun faizi düz mütənasib olduğu üçün uyğun tənasüb qurulur və məchul tapılır. Yəni bayaqdan yazdıqlarımızdır. 5'in 80% nə qədərdir? Yəni bunları biz əvvəlki sinifdə bilirdik ki, 5'i vururuq 80'ə bölürük 100'ə. İndi isə yəni 5 tənasüb qurmaqla necə yazarıq? 5'in 80%, 5'in özü 100% olur. 80% ise x yazaraq buradan da 5 vurulsun 80 beraber olur x vurulsun 100'ə. Buradan x'i tapanda 5 vur 80 böl 100 olacaq. Burada da yazıb 5 vurulsun 80 bölünsün 100, o da bərabərdir 4. Hansı ədədin 25% 15'ə bərabər? Bax, deyiləni yazıram. 25% 15'ə bərabərdir. Bəs 100% neçədir? X. Yenə düz mütənasibdir. 25 vurulsun x bərabərdir 15 vur 100 yazarıq. Buradan x bərabərdir 15 vurulsun 100 bölünsün 25. 125'ə 4, 15'i də 4'ə vursaq 60. 9 ədədi 45'in neçə faizini təşkil edir? 45 özü 100%'dir. 9 isə x faiz. Yenə 45 vurulsun x düz mütənasibdir deyə çarpaz vurduq. 9 vurulsun 100. X da bərabərdir 9 vur 100 böl 45. 9 ilə 45. Hər ikisi 9'a bölündü 1. 100'ü də 5'ə böldük 20 faiz.
Dəyirmana gətirilmiş 5 məsələ qaldı. Arada 5 nömrəni unutmuşdum. 5-in A bəndi. 360-ın 30% neçədir? 360 özü 100%dir. Burada tənasübdən istifadə etməklə dedik. X da 30%. Yəni burada axı deyir ki, 30% neçədir? Mən X yazmalıyam da bu 30%. 360 vurulsun 30 bərabərdir 100 vurulsun X. Buradan X bərabərdir 360 vurulsun 30 bölünsün 100. Hər ikisindən 2 dənə sıfırı sildik. 108. Yəni biz əvvəl bildiyimiz qayda ilə də 360-ı vururduq 30-a, bölürdük 100-ə. B bəndində 70 litrin 20% neçədir? 70 özü 100%dir. Bəs 20% neçədir? X yazıram. 70 vurulsun 20 bərabərdir 100 vurulsun X. X də bərabərdir 70 vur 20 bölünsün 100. Hər ikisindən 2 dənə sıfırı sildik. 7-nin də 2-yə 14. 250 qramın 12%. 250 özü 100%. Bəs 12%. X da 12%. 250 vurulsun 12 bərabərdir 100 vurulsun X. X da bərabərdir 250 vur 12 böl 100. 100 ilə 250 hər ikisi 25-ə bölündü 4. Burada 10. 12 də 4-ə bölündü 3. Doldu 30. D bəndi. 40% 8 olan ədəd. Bax 40% 8-dir. Bəs bunun 100% nə qədərdir? X. 40 vurulsun X bərabərdir 8 vurulsun 100. X da bərabərdir 8 vur 100 böl 40. 1 sıfırını sildik hər ikisindən. 8-i 4-ə 2, 2-ni də 10-a 20. Y bəndi. Hansı ədədin 20% 32-dir? 20% 32-dir. Bəs ədəd 100% neçədir? X. Yəni 20x bərabərdir 32 vurulsun 100-ə. X da bərabərdir 32 vur 100 böl 20. Hər ikisi 20-yə bölündü 5, 1. 32-ni də 5-ə vurduq. 160. F bəndi. 12% 48. 12% 48-dirsə, bəs 100% neçədir? X. 12 vur X bərabərdir 48 vurulsun 100. X bərabərdir 48 vurulsun 100 böl 12. 48 12-yə 4. 4-ü də 100-ə vurduq. 400. G bəndi. 8 ədədi 20-nin neçə faizidir? 20 100%dir. 8 isə x faiz. Buradan 20x bərabər olur 8 vurulsun 100-ə. X da bərabərdir 8 vurulsun 100 bölünsün 20. 120-yə 5, 8-i də 5-ə 40%. Biz əvvəlkində necə edirik? 8 ədədi 20-nin 8-i bölürdük 20-yə, vururduq 100-ə. Yenə də görürsünüz 40 alırıq. Burada sadəcə tənasüb qurmaqladır. H bəndi 900 qram 6 kiloqramın 6 kiloqram 6 kiloqramı da qrama çevirsək 6000 100%. 900 isə x faiz. Buradan 6000 x bərabər olur 900 vurulsun 100-ə. X da bərabərdir 900 vurulsun 100 bölünsün 6000. Hər ikisindən 3 dənə sıfır silsək, ikisi burada, biri də burada. 90 da bölürük 6-ya. Bu da elədir 15%. İ bəndi santimetr metrdir. 15 metrin neçə faizidir deyə. 15 metri santimetrə çevirdik. 1 metr 100 santimetr edirik. 1500
Bu 100%dir. Bəs 60 santimetr nə qədər? X faiz. Yəni 1500 vurulsun x bərabərdir 60 vurulsun 100. X da bərabərdir 60 vurulsun 100 bölünsün 1500. Hər ikisindən 2 dənə sıfırı silirik. 60'ı da 15'ə 4%. Gəldik məsələ həllərinə. 6. Dəyirmana gətirilmiş 25 ton buğdanın 17 tonu üyüdüldü. Neçə faizi üyüdüldü? Yəni 17 25'in neçə faizidir? Onu tapmalıyıq. Onda necə elirdik? 17 bölünsün 25 vurulsun 100. 100%. 100 ilə 25 qaldı 4. 17'ni də vururuq 4'ə 68%. Və ya tənasüblə yazsaq 25 100%dir. Bəs 17 neçə faizdir? X faiz. Yəni 25 vur x bərabərdir 17 vurulsun 100. X da bərabərdir 17 vurulsun 100 böl 25. Yəni 68%. Hər iki həll yolu doğrudur. 7-də 240 səhifəlik kitabın 180 səhifəsini oxudu. O kitabın səhifələrinin neçə faizini oxuyub? Yəni 240 100%dir. 180 isə x faiz. Buradan 240 vurulsun x bərabərdir 180 vurulsun 100. 180 vurulsun 100 bölünsün 240. 18'den 24. Hər ikisi 6'ya bölünür. 3, 4. 100 də 4'ə 25. 3'ü də 25'ə 75%. Bu A bəndi. B'də isə oxunmamış səhifələr kitabın neçə faiz? Əgər 75'ini oxuyubsa 100%'dən 75%'i çıxarıq. Bu da 25%'i də oxunmamış olar. Və ya da 240'dan 180'i çıxardıq. 180 qalır 60. 240'dan çıxırıq 180'i 60. Yəni 60 240'ın neçə faizidir? Onu da tapsaq. Bu 4'də 1, o da 100'də 4'ə böldü 25%. Yenə də eyni cavabı tapmış olarıq. 8'də diaqramda 6A sinifində keçirilmiş qiymətləndirmə haqqında məlumat verilib. Şagirdlərin neçə faizi əvvəlcə gəlin ümumi şagirdlərin sayını tapaq. Burada 2'dir. 4, 6, 8. 2 artıb eyni. Deməli 2 alanlar 2 nəfər. 3 alanlar 4 nəfər. 4 alanlar 8 nəfər. 5 alanlar da 6 nəfər. Deməli cəmi 20 şagird var. Cəmi şagird 20. İndi şagirdlərin neçə faizi 3 qiyməti alıb? A bəndində 3 qiymət alanlar 4 nəfərdir. Yəni 4 20'nin neçə faizidir? 4 böl 20 vurulsun 100. Bu 5 1, 100'ü də 5'ə böldük 20%. B bəndində 5 qiyməti alanlar şagirdlərin neçə faizini təşkil edir? 5 qiymət alanlar da 6 nəfərdir. Yəni 6 20'nin neçə faizidir? 6 bölünsün 20 vurulsun 100. 100 ilə 20 hər ikisi 20'ye bölündü 5. 6'ını da 5'ə vurduq 30%. C bəndində şagirdlərin neçə faizi 4 və 5 qiymətlər alıb? 4 və 5 qiymət alanlar 8 üzərinə 6 cəmi 14 nəfərdir. 14 20'nin yəni bütün şagirdlərin neçə faizidir? 100 ilə 20 1, 5, 14'ü də 5'ə vurduq 60%. Burada hesablama səhv, o da 60 yox 70, 14'ü 5'ə 70%. 70%. Gəldik məhlul məsələlərinə. Biz suya duz və ya şəkər, hər hansı bir maddəni töküb onu qarışdırdıqda aldığımız həll məhlul adlanır. İndi deyir, saf suya müəyyən qədər duz tökdükdə tərkibində duz olan qarışıq alınır. Bu qarışığın bir hissəsini su, digər hissəsini isə duz təşkil edir. Baxaq, elə nümunədəki məsələn 120 qram saf suya 30 qram duz qarışdırıldı. Tutaq ki, bizim bir qabımız var. Adi özünüz səhərlər şirin çay düzəldəndə görürsünüz ki, biz
çayın içərisinə o pesoka şəkər tozunu əlavə etdikcə bu stakandakı həcm görü daha da yuxarıya qalxır. Yəni indi bizdə 120 qram sudur. Bax, bura qədər bu sudur. 120. Bunun üzərinə 30 qram duz qarışdırıldı. Bu qalxacaq. Müəyyən hündürlüyə qədər qalxacaq. Məsələn, tutaq ki, bura qədər qalxdı. Deməli, bunun həcmi artmış oldu. Həcmi artmış olduğuna görə bizim cəmi məhlulumuz nə qədər olur? 120 üstəgəl 30, cəmi olacaq 150. Neçə faizi duzdur deyir. Yəni duz bunun hansı hissəsidir? Duzumuz da 30 idi. Ona görə 30-u bölürük 150-yə, vururuq 100-ə. Bu olur 5-də 1 olacaq 20 faiz. Burada 9-un A variantına baxaq. 160 qram saf suya 40 qram duz qarışdırdıq. Deməli, bizim ümumi məhlulumuz oldu 200. Yəni 160 üzərinə gəl 40 bərabərdir 200. Qarışığın neçə faizi duzdur? Duz da 40 qram idi. Yəni 40 200-ün neçə faizidir? 40 böl 200 vurulsun 100 faiz. 100 ilə 200 2, 40-ı da 2-yə böldük 20 faiz. B bəndində 160 qram saf suya 45 qram duz qarışdırıldı. Deməli, 135-in üzərinə 45 də əlavə etdik. Bu oldu 180 qram məhlulumuz. İndi su deyir. Su nə qədər idi? 135. Yəni 135 bölünsün 180 vurulsun 100 faiz. Hər ikisi 45'e bölünür. Burada 4, burada 3. 100 də 4'e bölünür 25. 25'i də 3'e vurduq 75 faiz. Qarışığın 75 faizi su oldu. Növbəti tip məsələmiz 150 qram duzlu tərkibində 10% duz var. Əvvəlcə tapaq görək burada nə qədər duz var. 150'ni vururuq 100'də 10'a, o da bərabərdir. Hər ikisindən 2 0 sildik, 15 qram. Deməli 15 qram duz var. Bu qarışığa 30 qram duz əlavə etdik. Duzu əlavə edəndə, yəni 150'nin üstünə 30'u gəldim. 150 üzərinə gəl 30, məhlulum oldu 180. Və bu duz 15 idi də, bu 15'in üzərinə də 30 gəldi, 45 qram da duz oldu. İndi deyir, alınan qarışıqda duz neçə faiz təşkil edir? Yəni 45, 180'in neçə faizidir? Bölünsün 180 vurulsun 100. Bu hər ikisi 4, 1, 100'ü də 4'ə böldük 25 faiz. İndi məsələlərə baxaq burada. A bəndində 140 qram duzlu suyun tərkibində 10% duz var. Yəni 140'ın, biz bu məsələni hələ 140'ın 10%'ini tapırıq. 100'də 10, o da bərabərdir. Hər ikisindən eyni sayda sıfırları sildik. 14 qram bu duzdur. Bu qarışığa 10 qram duz əlavə etdi. Yəni 140'ın da üzərinə 10 gəlirəm, olur 150 qram qarışıq. Bu 14 qramın da üzərinə 10 gəlirəm, duzun üstünə duz da gəldi. Bu da 24 qram da duz. İndi deyir, alınan qarışıqda duz neçə faizdir? Yəni 24, 150'nin neçə faizidir? 150 ilə 100, hər ikisi 50'yə bölündü. Bu 3, bu 2, 24'ü 3'ə böldük 8, 8'i də 2'yə vurduq 16 faiz. İndi B bəndi. 250 qram duzlu suyun tərkibində 20% duz var. Yəni 250'nin əvvəlcə 20%'ini tapırıq. 250'ni 5'ə böldük, bu oldu 50 qram. Bu duz. Bu qarışığa 150 qram su əlavə etdi. Yəni əvvəl qarışıq 250 idi. Bunun üzərinə 150 də əlavə etdik. Bu oldu 400 qram qarışıq. Alınan, indi bunun bizdə də 50 qram duz var idi, amma suya əlavə etdi deyə. Bizdən onsuz da duzu soruşur. Suyun üzərinə əlavə etdi, bizə
Sadəcə məhlulumuzun üzərinə əlavə etdik. Alınan qarışıqdakı duzu dəyişməyib deyə duz elə 50-də qalır. Onda 50 bölünsün 400 vurulsun 100. O da bərabərdir. 50-ni bölürük 4-ə. Bunu 50 ilə 4-ü hər ikisi 2-yə də bölünər. 25 böl 2. Bu da eləyəcək 12,5. Neçə faiz təşkil etdi? Bu da oldu 12,5 faiz. Burada bax diqqət edin. Burada su əlavə etdi deyə bizdən axı sonda duzu soruşdu. Ona görə digərinin üzərinə əlavə etmədik. Sadəcə bir dəfə əlavə etdik. 11. Birinci qutuda 30 kitabın 40%. Yəni 30'u 40%'ini tapırıq. %40. O da bərabərdir 12. Bu birinci. İkinci qutuda 20 kitabın 20%. İkincidə 20 vurulsun %20. Hər ikisindən sıfırları sildik. Bu da oldu 4. Riyaziyyat dərsi idi. Cəmi riyaziyyat oldu 12 üzərinə gəl 4 bərabərdir 16. Riyaziyyat dərslikləri bütün kitablarımız isə 30 üzərinə gəl 20 50'dir. İndi bizə deyir, riyaziyyat dərslikləri bütün dərsliklərin neçə faizini təşkil edir? Yəni 16 bölünsün 50 vurulsun 100%. 100 ilə 50 1, burada 2, 16'nı da 2'ye vurduq 32 faiz.